İTV xəbərə baxırsınız. Rusiya ordusu Ukraynanın Buça şəhərindən çəkildikdən sonra ortaya dəhşətli görüntülər çıxıb. Yayılan görüntülərə əsasən şəhər küçələri insan meyitləri ilə doludur. Üstəlik yerli sakinlərin müxtəlif işgəncələrə, təcavüzə məruz qaldıqları barədə ittihamlar da səsləndirilir. Rusiya tərəfi isə qəti şəkildə bu ittihamları rədd edir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov qeyd edib ki, Rusiya ordusu şəhəri martın 30-u tərk edib, 31-də isə şəhər meri hər şeyin qaydasında olduğunu bildirib. İttihamların doğru olub olmamasını qarşıdakı günlərdə daha dəqiq biləcəyik. İndi isə Rusiya-Ukrayna müharibəsində 40-cı gün nə ilə yadda qalıb ona nəzər salaq. Ukraynada müharibənin 40-cı günü Rusiya ordusu Odessa və Nikolayevə raket zərbələri indirib. Kiyev vilayətinin Buça şəhərindən Rusiya qoşunlarının çəkilməsindən sonra isə çoxlu sayda meyit aşkarlanıb. Bu barədə Ukrayna rəhbərliyi və kütləvi informasiya vasitələri məlumat verib. Dinç sakinlərin Rusiya hərbiçiləri tərəfindən öldürüldüyü bildirilib. Kreml isə Buça ilə bağlı ittihamları qəti şəkildə rədd edib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Buça şəhərində baş verənləri növbəti fake hücum adlandırıb. Rusiya hərbçiləri martın 30-unda bu şəhərdən tamamilə yeri çəkilib. Martın 31-də şəhər meri təntənəli şəkildə dedi ki, hər şey qaydasındadır. İki gün sonra isə küçələrdə təşkil olunan tamaşanı anti-Rusiya məqsədləri üçün istifadə etməyə çalışdıqlarını gördük. Kiyev və Moskva Buçada baş verən hadisələr fonunda bugün BMT Təhlükəsizlik Şurasının iclasının çağırılmasını tələb ediblər. Bu arada Ukrayna Prezidenti Volodimir Zelenski Buçaya gedib. Bundan əvvəl isə o, Qremi mükafatlandırma mərasiminin iştirakçılarına səslənib. Bizim musiqiçilər smoking əvəzinə güllə keçirməz forma geyinir. Xəstəxanalarda yaralılara mahnılar oxuyur. Onları eşitməyənlər üçün də oxuyurlar. Musiqi bütün maniyələri dəf edəcək. Bizə dəstək olun, səssiz qalmayın. BMT-nin İnsan Haqları Ofisi müharibə başlayandan Ukraynada 3455 mülki şəxsin öldüyünü açıqlayıb. Öz növbəsində Ukrayna Baş Prokurorluğu müharibədə 161 uşağın öldüyü, 264-ünün yaralandığı barədə məlumat paylaşıb. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahından bildirilib ki, Rusiyanın müharibədəki hərbi itkiləri 18300 nəfərə çatıb. Rusiya Müdafiə Nazirliyi isə ötən gecə ərzində Ukraynanın 14 hərbi obyektinin sıradan çıxarıldığını açıqlayıb.